Bu qazanı atmaq lazım idi. Fikirləşirdim ki, atım. Dedim bunu deneyim. Sonra əgər düzəlməsə mən bu qazanı atacağım. Bildiniz də bu hansı spreydir. Bu da əldən düşmüş, qocalmış qazan. Bir dənə baxın. Bakın. Artıq qazanlarımızı atmağa ehtiyac yoxdur. Bir dənə buna baxın. Görürsünüz sarı necə çıxardır. Görürsünüz də. Hələ bunu siləcəm. Gördünüz. Bunu belə. Qazan deyirdi ki, mənə atın. Hər yeri sağlamdır. Sadəcə olaraq altı qaralmışdı. Adam işlətmək istəmirdi. Fikirləşirdim ki, mən bunu necə eləyəcəm. Gözümüzün önündə qərar verəcək ki, biz buna ataq, yoxsa atmayaq. Ataq mı, atmayaq mı? İndi bu görün, bu hardasa olmasa bir 5 ilin qazanıdır. Keyfiyyətli qazandır. Prosto sadəcə olaraq yusaqda belə bir dərman tapmadığımıza görə qazanın altı bu vəziyyətə düşüb. Deməli, qızlar. Deməli, qazanı qızdırırsınız. Qəşəng qızdırdınız. Bax, belə vurursunuz ki, bunun kirini, pasını belə çıxarsın. Deməli, artıq bu qazanı atmağa ehtiyac olmayacaq. Yəni, baxın, görün nələr çoxdur. Bir yabata deyəcəksiniz ki, qız uşağı bunun qazanının gününə bax. Neyim? Belə bir macun olmayandan sonra hamımızın evində bunlardan bax. Ya atırıq, təzəsini alırıq, ya da ki, bax belə. Deməli, qızlar, indi bir dənə yuyuram, gözlüyün. Baxın, qızlar, indi biraz da yudum, isitdim. Biraz da indi çoxuydu, üzünüz gördünüz ki, ləkəsi çoxuydu. Bir dənə də vururam. Mənə elə gəlir ki, kifayət eləyəcək. Görürsünüz, qalanlarını da necə çıxardır. İndi təsəvvür eləyin ki, tava almışsınız, biraz belə xarab gördünüz ki, ləkə düşdü, saraldı. Tez vurursunuz üstünə, isidirsiniz. Vurursunuz üstünə, baxın belə tirşlərini çıxardır, tərtəmiz eləyir. Mən indi təsəvvür eləyin ki, bu 5 illik qazana bir 5 ildə ömür qatdım. Bir 5 ildə bu qazan bizləndir. Allah ömür versin. Bəlkə bir 10 ildə ola bilər, indi hər şey ola bilər. Əlavələrinə olmuşdur, amma da buna ömür qatdım da mən, neyim? Nə qızlar, özünüz gördünüz də. Bu buraları bozdu da, özünün rəngidir. Bu ağları idi, əsas ağları qapanmışdı. İçində. Təxir edirəm, mən qazanlarımı kirli saxlayıram deyə. Gördünüz qızlar. Necə möcüzəli dərmanlar var. Çox həqiqətən çox möcüzəli. Yəni bu dərmanı tapandan da mən demək olar ki, başqa bir dərmanlardan istifadə eləmirəm. Xlordur, nə bilim, toz paraşoklardır. Vurursan 5 saat sürtürsə adamın qolları qırılır. Amma əlcə ilə siz istifadə edin. Mən də əllərim bir dənə kiçisinə qaldı. Siz əlcə ilə istifadə edirsiniz mütləq şəkildə. Əlcəniz yoxsa bir dənə kulok getirin əlinizə. Amma mütləq belə. Qızlar, yəqin ki, sizə qane elədi. Mən çox qane elədi. Qiymət də çox ucuzdur. Kim istəyirsə yazsın, mənə nömrə göndərəcəm. O nömrəni əlaqə saxlasın. Bir dənə sifariş verməyin. Valla 2 dənə, 3 dənə sifariş verin. 3 manat, 4 manatdır. Yəni, bahalı bir dərman da deyil. Birini də nə qədər istifadə edə biləcəksiniz. Kim istəyirsə yazsın, nömrə qeyd edəcəm. Nömrəni əlaqə yazırsınız WhatsApp-ına. Sifarişlərinizi verirsiniz.